Ay oğul, niyə belə eləyirsən axı? Gül kimi ailəm var, uşaqlarım var. Niyə ailəvə sahib çıxmırsan? Niyə ailəvi darmadağın eləyirsən? Mən ailəmi darmadağın eləmirəm. Sənin qızın da ailə dağıdan. Mən yox. Ged ona ağıl ver. Başa düşdün? Buna bax ha, bu da özün kişi sahib. Ne dediniz ha? Ne dediniz ha siz? Sözünüz varsa kişi yüzüme deyin. Arvat kimi, arkamca danışmayın. Başa düştünüz ha? Ağıllı olun. Adil deyirəm. Nəsib, necəsən? Necə olasam qardaş? Leyla özünü asıb öldürdü. Şalaqada çıxıb rayona getdi. Qalmışam bu dörd divar arasında tək. Leyliyə görə də mən də pis oldum. Allah heç kəsə övlad arzusu verməsin. Amin. Amin. Kənan? Ha, Kenan. Xoş gəldin. Bu ne giyimsən az? Başa düşmədim. Nə olub ki cebimə? Baba, atam açan gələcək. Harada olsa gələr qızım. Gəlsin. Gəlsin, aparsın mən anamın yanına. Sən git qardaşınla oyna. Harada olsa gəlib aparar. Yaxşı baba. Yaxşıyam Tahir. Yaxşıyam. Amma məhəllə çox dəyişib. Köhnə məhəllədir də. Köhnə olmağına köhnədir, amma avara-vara dolub da məhəlləyə. Ha, məhəlləyə girən kimi sağ olsunlar, qarşıladılar məni. Necə qarşıladılar ki? Başa düşmədim. Bu dünya gəlimli gedimli dünyadır, ababa, ölümlü dünyadır. Heç gün bu dünyanı tutub getməyəcək. Bir gün gələn, bir gün də gedəcək bu dünyadan. Yusif, niyə keyfin yoxdur? Nəsə olub məktəbdə? Ana, mən atam üçün çox darıxmışam. Yusif, niyə belə eləyirsən axı? Ana, mən də böyüyəndə atam kimi əsgər olub səni qoruyacağam. Kənan, hara gedirsən? Bir-iki işim var. Onları görüm, gələcəm. Hadi, nəsə sözdə adam oxşayırsan. Sahibi bağçadan götürmək lazımdır. İcazə versəydin gedib götürərdim. Get tez götür, gəl evə. Mən gəlinə kimi evdə ol. Eşitdin? Yaxşı. Hikmət müəllim, sabah yeni iş ortağınızla saat 2-də
şirkətdə görüşünüz olacaq. Sizə xatırlatmağımı istəmişdiniz. Tamam, yadımdan çıxmışdı. Yaxşı yadıma saldın. Mən bugün işə gəlməyəcəm. Kimsə soruşsa deyərsən. Oldu müəllim. Oldu, sağ olun. Hikmət, bu nə hərəkət edirsən? Bu sualı mən sənə verməliyəm. Başa düşmədim. Nəyi başa düşmədin hə? Qardaşın oğlunun hərəkətlərini deyirəm. Biraz sakit ol, sonra oturub Əs sonrası yoxdur. Ged qardaşın oğluna deyinən ki, gəlib Leyla ilə barışsın. Yoxsa səninlə salam əleykum. Hikmət. Mən sənə sözümü dedim. Hikmət. Mən sənə sözümü dedim. Ah, İsrafil. Burada bir iş kura bilmədin. Çıxıb getdin xaricə. Güya ki, orada nəsə bir iş kuracaqsan. Səndə olan ağından heç kim iş kurmaz. Oğlum, bugün necə keçdi dərsin? Yaxşı keçdi ata. Yaxşı keçsin. Bugün yox, hər gün yaxşı keçsin. Oxu ki, böyüyəndə atan kimi iş adamı olasan. Mən polis olmaq istəyirəm axı ata. Ata, mən anam üçün çox darıxmışam. Ata, mən anamın yanına apar da nə olar? Mən anamı istəyirəm. Kızım, git içeride kardeşinle oyna. Ata! Zeynep, dedim ki içeride kardeşinle oyna. Bura baxın ha. Küçədə gəzməyin bir yolu var. Ya gərək oğurluq eləyəsən, ya da dilənçilik. Dilənçiliyin də bir yolu var. Eğer kolundan, ayağından, gözündən olmaq istəmirsənsə, deməli oğurluq eləməyi bacarmalısan. Eşitdin ha? Malakasos. Can, sahib adınısan balam? Hə, nə? Gedək, sənin sevdiyin yeməkləri hazırlamışam.
Sən nətər adamsan, hə? Sənin üzündən mən bacım öldü. Sən nənəmə cavab ver. Lalsan, dilini utmusan, cavab ver. Sən nətər adamsan? Bir can almışsansa, bir can da verəcəksən. Bu sənə baha başa gələcək. Signal ver ona, signal ver. Salam Hikmət əmi. Salam. Açan çıxdın içəri. Bugün çıxdım əmi. Hara geçmedin? Atam gilə gedirəm. Darıxmışam onlar üçün. Qarşılamağa da gəlmədilər, sağ olsunlar. Gedim görüm necədirlər. İstəyirsən, otur aparım səni. Yox, çox sağ olun əmi. Sizin işiniz gücünüz olar, sizi narahat eləməyim. Özüm gedərəm. Yaxşı. Görüşərik. Oldu, sağ ol. Sən nətər adamsan, hə? Sənin üzündən mən bacım öldü. Sən nənəmə cavab ver. Lansan, dilini utmusan, cavab ver. Bir can almışsansa, bir can da verəcəksən. Salam ata. Ata. Niyə məni qarşılamağa gəlmədin? Düz 5 ildir ki, içəridəyəm. Bir dəfə də olsun ki, görüşümə gəlmədin. Heç olmasa qarşılamağa gələrdin də. Həmişək kimi susub belə oturacaqsan? Nə danışmağımı istəyirsən? Verdiyim suallara cavab istəyirəm.
Nə cavab? Boş-boş danışırsan. Boş-boş danışıram. Çıxıb birbaşa bura gəldin? Hə, hara getməliydim ki? Sağlığında bacın yadına düşmürdü. Heç olmasa öləndən sonra gedib qəbrini ziyarət eləyərdin. Bilmirdin ki, bacın rəhmətə gedib? Nə hop bana gəlmisən bura? Düz deyirsən. Mən bura niyə gəldim? Qəbir üstə gedirəm. Bacımı ziyarət eləməyə. Oradan da anamı görməyə gedəcəm. Rayona. Görüm niyə gedib? Maqa, təzə uşaqlar var. Var? Deyirsən təzə uşaqlar var? Lap yaxşı. Uşaq nə qədər çox olsa o qədər yaxşıdır. Gəlsinlər görək. Zulüm. Öyrətmirsən də bunlara nə eləmək lazımdır? Hamısına başa salmışam. Bilirlər nə eləmək lazımdır. Elini cibindən çıxar da. Peyşan. Akşam eli dolu gelirsiniz. Hamı. Eğer kimse eli boş gelse ellerini keseceğim. Başa düştünüz ne dediğimi? İş başına. Salam Anar. Salam Zahir. Xeyr ola bu vaxtda. Mənə biraz pul lazımdır borca. Nəyə görə? Qardaşım
uşaqlarına bayram pay almağa. Bayramlarını təbrik edirəm. Bunu verirəm sənə, bu 100 dolları. Gedirsən, ana rəmin adından onlara qəşəng hədiyyə alırsan. Oldu mu? Bu çoxdur. Çox deyil. Qəşəng gedirsən, produkt alırsan, gedirsən evə uşaqları sevindirməyə. Mənim adımdan, ana rəmin adından. Bayramımız bir daha da mübarək olsun. Qaytararam. Qaytarmağa ehtiyac yoxdur, Zahir. Gecən xeyrə. Çox sağ ol. Qardaş sağ ol. Gel. O bize borclu olan var idi, Murad. Onu bizim uşaqlar tapa bilməyib hələ. Hər yerə baxıblar, heç yerdə yoxdur. Düz bir il keçib üstündən. Hələ də tapa bilməmisiniz. Sizi mən boşu-boşuna yedizdirib saxlayıram yanında. Hər yerə xəbər salmışam. Harada görsələr Muradı, xəbər edəcəklər mənə. Xəbər salma. Adamları deyil, özün axtar tap. Başa düşdün? Havanı da bilmək olmur, gah gün çıxır, gah gün batır. Kimdir görəsən bu? Alo? Alo, salam, Nəsib bəydir danışıram. Bəli, kim idi soruşan? Sizi Emin Holding tikinti şirkətindən narahat edirik. İşlə bağlı bizə müraciət etmişdiniz. Bəli, buyurun, buyurun. Sabah bizim ofisə yaxınlaşa bilərsiniz. Bizim şirkətə sizin kimi təcrübəli mühəndislər lazımdır. Yaxşı, əlbəttə, əlbəttə. Yaxşı. Oldu onda, sağ olun, sabah sizi gözləyirik. Sağ olun, çox sağ olun, təşəkkür edirəm sizə. Allah adamın qapısını bir tərəfdən bağlayanda bir tərəfdən açır. Gördün də, deyirəm sənə, Gücərə gilə gözəl geyinmişdilər. O paltardan mən də istəyirdim əslində, amma tapa bilmədim. Amma qəşəng paltar idi də. Mən də çox bəyənmişdim. Görürsən də bu kişini də. Vallahi hər görəndə elə yazığım gəlir. Dağ boyda kişi gör nə günə düşdü. Hə, demə tay qız. Bu yaşdan sonra yazıq kişi tək tənha qalıb. Nə oğuldan yardı, nə də qızdan. Yavaş danış da, eşidə Raif. İnanın, bu yaşdan sonra. Çönüb baxır, bax. Eşitdi özü də. Dedim də yavaş danış. Vecinalım ha. Olanı deyirik də. Yaxşı, neysə. Mən gedim evdə işim var, sonra da. Yaxşı, bacı, xəbər. Çok öyle şey buradan dəyişikdir. Buyur.
Yeni iş ortağımız xeyirli, uğurlu olsun. Hani sənə bir söz demə Azər. Mənim çoxlu iş ortaqlarım oldu. Çoxlu. Amma mən sənin kimi işinə diqqətli, qayğıkeş, hələ ki belə bir insan görməmişəm. İnsan gərək öz işini sevsin. Hansı iş olursa olsun, öz işini sevsin və ona hörmətlə yanaşsın. Düz deyirsən. İşimiz daimi uzun müddətli olsun. İnşallah, təbii. Kənan. Deyirəm bəlkə anamgilə qonaq gedək. Haçan da görmürəm onları. Sənin başa hava gəlib, deyəsən. Nə işimiz var qarda, boranda, rayonda? Nə olub? Sahib də getmək istəyir nənəsinin babasının yanına. Sən Allah, imkan ver, biz ikən çayımızı içək. Uşağın da yadına boş-boş şeylər salma. Sahibi idmana aparacam. Qoy idmanla məşğul olsun. Hə, sahib? Hə, sənə idmançı olacağım. Gördün atasının oğlunu? Etdikdən sonra bəli, sənin təbii ki, zahiri görünüşündə dəyişikliklər olur. Səni başqa yenidən və başqa cür... Qızım, dur get sən də hazırlaş. Bakıya gedirik. Babam gilə gedirik ana. Hə qızım. Ana, niyə kefin yoxdur? Nəsə olub? Ana. Hə. Yaxşısan? Hə. Yaxşıyam qızım, yaxşıyam. Dur, dur get sən hazırlaş.
Salam Murad. Salam Tural, salam. Hardan belə? Heç yerdə iş axtarıram. Heç yerdə də iş yoxdur. Bura baxa, bəlkə sən bilərsən, harasa bəlkə işsad olar. Allah sən saxlasın. İş mi var indi ay Murad? İşi kim bitirib sən axtarıb tapasan? Cəmaat özünü güclə dolandırır. Sən işdən danışsan ay Murad. Orası elə deyə düz deyirsən. Amma yenə də bax da, harasa bir işsad olsa, kimsə işsad axtarsa mənə deyərsən. Bir iş olsa xəbər eləyəcəm sənə. Yaxşı, Tural, görüşərik. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Biz bu maşınla gəldik. O qədər maşın ola. Sən bilməzsən də şeylər. Necə yəni? Şübhə çəkməmək üçün. Aldığın, yediyin pulları nə vaxt qaytarmaq fikrin var, ha? Vallahi qaytaracağım hamısını. Bir ayda eyni sözləri deyirsən. Adam dolamsan sən? Təzə işə girmişəm. İşləyim maaş alım, qaytaracağım bütün pullarınızı. Qaytaran o bir ay fırlatmaz mənə pulu. Vaxtında qaytarar pulu. Başa düşdün? Gece karanlık, şehir suskun. Küçelerde kölgeler pusku. Bizi tanı, biz kanun yazırıq. Korku içinde adın yanır. Darmadağın, şehir titreyir, biz buradayıq. Qanlar içilir darmadağın. Kim qalxıbsa bu oyunda ya qazan ya da yıxıl. İlk gülle atıldı, oyun başladı. Xəyanət edənlər torpa bastırıldı. Dosta düşmən amı maskalı. Burada tek qayda silah danışmalı. Küçələr qanlı, divarlar susur. Hər addım pusku, hər an güllə uçur. Nə polis, nə də hakim idarə edir. Bu şəhərdə yalnız gücə hüküm verir. Düşmən gizlənir, amma biz bilirik. Bir işarə ilə səni silirik. Qan borcunu zaman ödəmir. Bunu yalnız güllə həll edir. Darmadağın, şəhər titrəyir, biz buradayıq. Qanlar içilir darmadağın. Kim qalxıbsa bu oyunda ya qazan ya da yıxıl. Biz gecenin hökmüdür gün batanda. Adımız dolaşır qaranlıq şəhərdə. İstəsək yerlər silkələnəcək. Bir siqnal ilə hər şey dəyişəcək. Dostun yox, burada yalnız oyun var. Qaydalar sərt, geri dönüşü yox. Sən ya zirvədəsən ya da torpaqda. Qorxular səni yaşadacaq ya da. Bu şəhər yanır qaranlıq içində. Her gün yeni adlar silinir gizlice. Ya bizden ol ya da çık bu yoldan. Çünkü burada merhamet
orada yıxıl. Biz yazdıq qanunu